MHM 70 sınaq test toplusundan ümumi sınaq qetinin izahına baxırıq. 1-ci sual. 1 - tangens x * cosinus x = 0 tənliyini həll edin. Və hasilin 0-a bərabər olması üçün vuruqlardan heç önəsə biri 0 olmalıdır şərti ilə də həll edə bilərik. Digər üsulla isə belə həll edə bilərik ki, mötərzəni vuruq açsaq cosinus x - tangens x * cosinus x = 0-dır. Bu da olacaq cosinus x - tanjens yaza bilərik sinus x bölünsün cosinus x vurulsun cosinus x = 0. Burada cosinusu ixtisara aparsa qalır cosinus x - sinus x = 0. Hər tərəfin kvadratı ə yüksətsək alaraq cosinus kvadratı x üstə gəl sinus kvadratı x - 2 sinus x cosinus x bərabərdir 0-dır. Əsas eyniliyə görə 1-ə bərabərdir. 1 - 2 sinus x cosinus x isə sinus 2x-ə bərabərdir. Bu da bərabərdir 0. Sinus 2x bərabərdir 1 sin x = 1 tənliyi xüsusi haldır. Onda 2x bərabər olurdu 1 qiymətini alırdı 90 da pi/2 üstə gəlins neçi pi k nöqtəsində. Hər tərəfini 2-yə bölsə x-in qiymətini təyin edərlər. Bu da olacaq pi/4 üstə gəlins pk. Bunu da dərəcə ilə yazsaq x = 45 dərəcə üstə gəlins 180 vurulsun k. Doğru cavab c bəndə oldu. 1-ci sualdır. 2-ci sual. Silindrin ox kəsiyinin diaqonalı 12 sm-dir və oturacaq müstəvisilə 15 dərəcəli bucaq əmələ gətirir. Silindrin yan səthinin sahəsini tapın. Belə silindrin diaqonal oxçasınin oh, diaqonalı, oxçası oh, bu hissədir. Bu diaqonal isə bizə verilib 12 sm. Və oturacaq müstəvisi ilə, yəni burdakı alfa bucağı isə 15 dərəcədir. Silindrin yan səthinin sahəsini tapın. S yan = 2πr * h düsturu ilə hesablanır. Deməli bizə bura burada lazımdır həm 2r-i təyin etmək, həm də h-i təyin etmək. Eri er, iç, i̇ki eri təyin edək. 2r bitişik katet, bu isə hipotenuzdur. Onda 2r-i belə təyin edə bilərik ki, bitişik katetin hipotenuzuna olan nisbəti bizə kosinus alfa-nı verir, bu da 15 dərəcədir. Qarşı katetin hipotenuzuna olan nisbəti isə, yəni h-ın 12-ə olan nisbəti isə bizə sinus 15 dərəcəni verir. Buradan həm içəri, həm də h-ı təyin edə bilərik. 2r er bərabərdir 12 vurulsun kosinus 15. h bərabərdir 12 vurulsun sinus 15 olar. S-i yan təyin etmək lazımdır. S-i yan isə bərabərdir 2r er vurulsun h vurulsun p-dir. Yəni p vurulsun 2r-in yerinə yazırıq 12 vurulsun kosinus 15. h-in də yerinə yazırıq 12 vurulsun sinus 15. Buradan 2 sinus 15 cosinus 15 sinus 30 dərəcəni verir. Onu da yaza bilərik 6 vuruqlu 12 vuruqlu sinus 30. Bu da bərabərdir pi ədədi də var. Pi vuruqlu 6 vuruq 12 vuruqlu sinus 30 da 1/2-ə bərabərdir. 2 ilə 12-də ixtisara aparsaq 6 vuruq 6 vuruqlu pi 36 pi edər. Doğru cavab A bəndi 2-ci sualdır. 3-cü suala baxırıq. A-nın hansı ən böyük tam qiymətində 5x - a = -7 tənliyinin kökü mənfi olar? Bu tənliyin kökünü təyin edək. Yəni x-i tapmalıyıq burdan. 5x = a - 7-dir. x də bərabərdir a - 7 / 5-dir. Z isədir, kökü mənfi olar. Yəni x < 0 olar. a - 7/5 < 0. a - 7 < 0, a < 7-dir. Bizdən isə soruşur, a-nın hansı ən böyük tam qiymətində? a 7-dən küçükdür, a-nın ən böyük tam qiyməti isə 6-ya bərabər olacaq. Doğru cavab a bəndi 3-cü sualdır. 4-cü suala baxırıq. 4 qız, 3 oğlan müxtəlif ardıcıllıqla sıraya düz düzüldükdə oğlanların yanaşı olması ehtimalını tapın. Hadisənin ehtimalı əlverişli halların mümkün hallara olan nisbəti kimi tapılır. Əlverişli hallar bölünsün mümkün hallar. Buradan mümkün halları təyin edirik. 4 qız, 3 oğlan var, yəni 7 nəfərdir. 7 nəfər arasında mümkün yer dəyişmələrin sayı 7 faktorial olacaq. Əlverişli halları təyin edirik. Əlverişli hallarda oğlanlar yanaşı gəlməlidir. Deməli, qızları 1, 2, 3 və 4 olaraq, oğlanları isə ABC olaraq işarə etsək, ABC-nin yanaşı gəlməsi bunun bir element kimi olmasını göstərir. Yəni burada 5 müxtəlif yerləşmə olacaq. 5 müxtəlif yerləşmə 5 faktorialla. Bundan əlavə oğlanlar öz arasında yer dəyişmə etsələr də yenə də yanaşı olmaları mümkün olacaq. Ona görə 3 faktorial hasilinə tapırıq. Çünki 3 ABC arasında 3 ədəd arasındakı mümkün yerləşmələrin sayı 3 faktorial olacaq. Deməli tapdıq ki, əlverişli hallar 5 faktorial vurulsun 3 faktorialdır. Mümkün hallar isə 7 faktorialdır. 7 faktorialı 5 faktorial vurulsun 6 vurulsun 7 şəklində yaza bilərik. Surəti isə 5 faktorial 3 faktorialda 6-ya bərabərdir. 5 faktoriallar ixtisar olundu, 6 ilə 6 ixtisar olundu. 7də 1 qaldı. Doğru cavab C bəndi 4-cü sualdır. 5-ci suala baxırıq. y = 3 sinx * cosx - 1.5 funksiyasının qiymətlər çoxluğunu tapın. Deməli bu funksiyanı 2 * 1.5 * sinx cosinus x - 1.5 şəklində yaza bilərik. 2 sinus x cosinus x bizə verəcək sinus 2x - 1.5. Sinusun qiymətlər çoxluğu -1, 1 parçası olduğundan -1-i yerinə yazsaq -1.5 - 1.5, yəni bərabərdir -3 qiymətini alarıq. Bir qiymətini yerinə yazsaq 1.5 - 1.5 = 0 qiymətini ala bilərir. Deməli, verilmiş y funksiyasının qiymətlər çoxluğu -3 0 parçası olacaq. Doğru cavab A bəndi 5-ci sualda. 6-cı suala baxırıq. y = x kvadratı üstəgəl 2x üstəgəl 6 funksiyasının qiymətlər çoxluğunu tapın. Kvadratik funksiyanın qiymətlər çoxluğu əgər a > 0 olarsa, y 0-dan müsbət sonsuzluğa qədərdir. a < 0 olarsa, mənfi sonsuzluqdan y 0 nöqtəsinə qədərdir. Burda isə a-sı müsbətdir, deməli y 0-dan müsbət sonsuzluğa qədər olacaq qiymətlər çoxluğu. y 0 qiyməti isə n bərabərdir. Bu da mənfi d bölünsün 4a. Bu da bərabərdir 4ac - b kvadratı bölünsün 4a şəklində təyin olunur. 4 vurulsun 1 vurulsun 6 - 2-nin kvadratı bölünsün 4 vurulsun 1. Bu da bərabərdir 24 - 4 bölünsün 4 bərabərdir 5 edər. Demə y0-ı tapdıq 5. Qiymətlər çoxluğu olacaq 5-dən müsbət sonsluğa kimi. Doğru cavab D bəndə 6 nömrəli sualdır. 7-ci suala baxırıq. A vektoru 4 -2 k, B vektoru n 4 və 8 komponentləri ilə verilib. Bu vektorlar kalleynerdir. Kalleynerdir, yəni bu vektorlar r üzərində saxlayan düz xətlər bir-birinə paraleldir. Onda bunların uyğun komponentlərinin nisbəti bir-birinə bərabər olmalıdır. 4 bölünsün n bərabərdir mənfi -2 bölünsün 4 bərabərdir k bölünsün 8-dir. 1-ci iki bərabərliyi həll etsək -2n = 16, buradan da n = -8. 2-inci ikisini birgə həll etsək 4k = -16, k da bərabərdir -4 olduğunu alarıq. Bizdən isə n + k şərtini soruşur. Mənfi -8 + (-4) = -12 alarık. Doğru cavab A bəndidir 7-ci sualda. 8-ci sual. Kök altında 4-cü dərəcədən 97 hansı 2 tam əd ədəd arasında yerləşir? 81 = 3^4-dür. 4^4 isə Demə 2 üstü 8 256 edər. 256. 97 ədədi isə bu iki ədəd arasında yerləşir deyənə bunu belə yaza bilərik. Kök altında 4-cü dərəcədən 81, kök altında 4-cü dərəcədən 97 və kök altında 4-cü dərəcədən 256. Birincisindən 3, kök altında 4-cü dərəcədən 97, ikincisindən isə 4 ədədini alaraq deməli kök altında 4-cü dərəcəli 97, 3 və 4 ədədləri arasında yerləşir. 9-uncusu. Oturacağı dördbucaqlı olan piramidanın neçə üzü var? Piramidanın üzlərinin sayı n+1 şəklində təyin olunur. Oturacağındakı çoxbucaqlı dördbucaqlı olduğundan 4+1=5 olduğunu alıb doğru cavab A bəndi 9-uncu sualda. 10-cu sual. x kvadratı - y kvadratı = 19 olarsa, x kvadratı + y kvadratı ifadəsinin qiymətini tapın. Demə x - y x + y = 19-dur. 19-u 1 * 19 şəklində göstərə bilərik, çünki x * y tam ədədlərə daxil olmalıdır. Onda x - y = 1 x + y = 19 alarıq. Tərəf-tərəfə toplasaq 2x = 20, x də bərabərdir 10 alarıq. x 10-a bərabərdirsə y bərabərdir 9 olacaq. x və y-nin qiymətlərini təyin etdi. Onda bizə x kvadratı + y kvadratı bərabər 10-un kvadratı + 9-un kvadratı ifadəsi lazımdır. Bu da bərabərdir 100 + 81 181 edər. Doğru cavab E bəndidir. Əslində burada tam qiymətli olduğu üçün -1 və -19-u da yoxlamalı idik. Bu halda yenə kvadratları müsbət olan ədədlər alınır deyənə i ifadəmiz 181-ə bərabər olacaq. 11-ci sual İki metal pul birgə atıldıqda hər iki üzün eyni olması ehtimalını tapın. Deməli, iki metal pul atıldığında gərbüzü və xəritə üzü düşə bilər. Birincisində gərb düşsə, ikincisində xəritə, birincisində gərb, ikincisində gərb, birincisində xəritə, ikincisində gərb, birincisində xəritə, ikincisində də xəritə düşə bilər. Deməli, mümkün halların sayı 4-ə bərabər oldu. Əlverişli hallar isə Eyni olması, eyni olması, hər ikisi gəlir, hər ikisi xəritə ola bilər. Bu da əlverişli hallar içiniyə bərabər oldu. Bu da ehtimal PA bərabərdir 1/2 olar. Doğru cavab E bəndə oldu 11-ci sualda. 12-ci sual. x + 1/5 - x >- 1/x - 5^4 bərabərsizliyini həll edir. Və bunu belə yaza bilərik: x^1/5 - x > mənfini məxrəcə vursaq 1/5 - x şəklində yaza bilərik ^4. Bu ifadələr ikisi də eyni olduğundan islahapara bilərik, amma bir şərtlə ki, x fərqlidir 5 şərtini qeyd edə. Bunda burdan aları x > 4-dən Demə bu bərabərsizliyin həlli oldu. 4-dən müsbət sonsuzluğa qədər, amma 5-dən fərqli qiymətləri almalıdır deyənə, olacaq cavabımız 4-dən 5-ə kimi birləşir, 5-dən müsbət sonsuzluğa kimi. Doğru cavab D bəndə 12-ci sualdır. 13-cü sual. 200 dərəcə bucaq 60 dərəcədir. Həmin bucağın daxilində götürülmüş nöqtədən üzlərə qədər məsafə 10 santimetrdir. 10 santimetrdir. Həmin nöqtədən iç üzdü bucağın tilinə qədər olan məsafəni tapın. Üzlərə qədər məsafə 10 santimetr olduğundan tilə qədər məsafə bu bucağın tən böləni olacaq. Onda 60 dərəcəli bucaq 2-dən 30 dərəcəli bucaqəb öləncək. Burda alındı. Düzbucaqlı üçbucaq, iti bucağı 30 dərəcədir. 30 dərəcəli bucaq qarısındakı katet hipotenuzun yarısına bərabərdir. Onda bu məsafə 2m-ə bərabər olacaq. Bizdə də həmin nöqtədən tilə qədər olan məsafə lazım idi. Doğru cavab D bəndi oldu 11 13-cü sualda. 14-cü sual. 400 ədədinin neçə sadə vuruğu var? 400 ədədinin sadə vuruqlarını ayıraq. 2 200 2 100 250 2b 7 5 5 5 5 1. Burada sual ola bilər, neçə müxtəlif sadə vuruğu var, neçə sadə böləni var və sadə vuruqların sayı. Ümumi sadə vuruqların sayını soruşduğundan hamısını götürəcəyi. Deməli 6 sadə vuruğu var. Doğru cavab 6 oldu 14-cü sualda. 15-ci sual Kombinasiya 7dən 3 bölünsün permutasiya 7dən 3 ifadəsini hesablayın. Kombinasiya 7dən 3ü yazırıq. 7 faktorial bölünsün 4 faktorial vurulsun 3 faktorial. Permutasiya 7dən 3ü yazırıq. 7 faktorial bölünsün 4 faktorial. Burdan 4 faktoriallar ixtisar olundu. 7 faktoriallar ixtisar alındı. Qaldı 1 bölünsün 3 faktorial beraberdir. 1 bölünsün 6 alınır. 16-cı sual. fx beraberdir. 5x kvadratı üstəcəl 4 kök altında x olarsa f ştirik 1'i hesablayın. f ştirik x'i hesablayırıq. Bərabərdir. 5x kvadratının törəməsi üstəcəl 4 kök altında x'in törəməsi. bu da bərabərdir. 2 qarşıya gəldi 10x üstəcə 4 vurulsun 1 bölünsün 2 kök altında xdir. Bu da bərabərdir. 10x üstəcə 2 bölünsün kök altında x edir. f'(1)-i hesablayırıq. 10 vurulsun 1 üstəcə 2 bölünsün kök altında 1. Bu da 10 üstəcə 2 bərabərdir 100 edər. Doğru cavab 100 alındı 16-cı sualda. 17-ci sual. ABC D trapesiyası verilib və CK AB-yə paraleldir. BS ilə AD də bir-birinə paraleldir. AB və CK də bir-birinə paraleldir. Alınan ABSK paralelogram olacaq. AB 8-ə bərabərdir. BC -si 8-ə bərabərdir. AK və KD-də bir-birinə bərabərdir. Yəni burada 8 olacaq, burada 8 olacaq. Paralleloqramın qarşı tərəflərinin bir-birinə bərabərliyi şərtinə görə. Və ABCD də bərabəryanlı trapesiya olduğuna görə, CD də 8-dir, CK də 8-ə bərabərdir. Bizdən isə PSKD-ni soruşur. SKD üçbucağının perimetri 3 üç * 8 = tərəfli üçbucaq olduğundan ota 24-ə bərabər olar. 18-ci sual. 1 üsləg i-nin kubu bölünsün 1-i üsləg 1 bölünsün i üstdə 10. Kompleks ədədinin modulunu tapın. Kublar düsturu ilə birinci kəsrin sürətini açsaq 1 üsləg 3i üsləg 3i kvadratı üsləg i kubu 1-i üsləg 1 bölünsün i üstü 10 isə bizə -1-i verəcək. Bu da bərabərdir. Və i kvadratı -1-ə bərabərdir. 1 + 3i - 3 i kubu isə -i-yə bərabərdir. 1 - i Üst, üstəgən -1, yəni -1 şəklində yaza bilərik. Bu da sürətli oldu. 1 - 3 - 2

modul y == 0 da y-nin kvadratı da y-nin işarəsindən asılı olmayaraq 1-ə bərabər olacaq. Modul da z isə modulda -3-dür. Surət oldu -3, məxrəc oldu 3, -3 bölünsün 3 = -1 edir. 20-ci sual 7 üstündə 10 - x kvadratı bölüşdür 7 üstündə 3x bərabərsizliyinin tam həllərinin cəmini tapın əsaslar 1-dən böyük olduğuna görə 10 - x kvadratı böyükdür 3x şəklində yazaraq dolacaq x kvadratı + 3x - 10 < 0 köklərini Viett teoreminə görə tapsaq -5 və 2 edər ədəd oxunda qeyd eləsək Mənfi -5 2 intervallara böldük. 0 qiymətini versək mənfi, müsbət, müsbət. Həllər çoxluq oldu mənfi -5 2. Bizə lazımdır tam həllərinin cəmi. Mənfi -4 ^ -3 + -2 ^ -1 + 0 ^ 1. Birlər islah olundu. Mənfi -4 Çıx -3 çıx -2 -9-a bərabər olar. Demə doğru cavab -9 oldu 20 nömrəli sualdır. 21-ci sual. Dayanacaqda 20 maşın deyənib. Nizaminin maşınının ilk üçlükdə və ya 18, 19, 20-ci sırada dayanmasının ehtimalını tapın. İlk üçlükdə 3 Üç yer, son 18.19.20. Demək, 6 yerdə dura bilər. Onda elverişli halların sayı 6-ya bərabərdir. Mümkün olaraq dayanacaq da 20 yer var. Bu da olacaq mümkün hallar 20. Demə hadisənin ehtimalı 6/20 = 10/3. Bu da bərabərdir 0.3 olar. 22-ci suala baxırıq. Ədədi silsilədə S9 = 144-dür. A5 təyin olunmalıdır.

Doğru cavab 16 oldu 22-ci sualdır. 23-cü sual. Sahələrin nisbəti 8/5 kimi olan iki kvadrat verilmişdir. Çıxdırıxlanmış hissənin sahəsi 9 olarsa, kiçik kvadratın sahəsini tapın. Deməli, kiçik kvadratın sahəsini S ilə işarə etsək, böyük kvadratın sahəsində çıxırxlanmış hissənin sahəsində S1-lə işarə etmiş olsaq, onda S1 üstəgəlinsin S sahəsinin S sahəsinə olan nisbəti 8/5 olar. Və bizə də çıxırxlanmış hissənin sahəsi, yəni S1 9-a bərabərdir. Onda yazacağıq 9 üstəgəl S/S = 8/5-dir. Tənasıb şəmə hesablasaq 45 / 5s = s / 8dir. Burdan da 3s = 45 s də bərabərdir 15 alaraq. Kiçik kvadratın sahəsi bizə də s ilə işarələnmişdi ona. Demə s bərabər oldu 15-ə. Kiçik kvadratın sahəsi 15 alındı. 24-cü sual

Xətti tənliklər sisteminin sonsuz sayda həllinin olması üçün a = 0 və b = 0 şərti ödənməlidir. Buradan alırıq k - 4 = 0. k = 4. km - 12 = 0. k-nın da qiyməti 4dür. 4m - 12 = 0. 4m = 12, m də bərabərdir 3 olduğunu tapırıq m3-ə bərabərdir, k isə 4-ə bərabərdir. k/m cəmi 4/3 bərabərdir 7 olar. Doğru cavab 7 oldu 24-cü sualda. 25-ci sual. Həcmi 343 olan kubun diaqonal kəsiyinin sahəsi neçə santimetr kvadrat? kubun həcmi V bərabərdir a kubudur. Bu da 343-ə bərabərdir. Burdan tapırıq ki, a bərabərdir 7-dir. Diqonal kəssinin sahəsi kub üçün S diqonal kəsi bərabərdir a kvadratı kök atdı 2 düsturu ilə tapılır. a-nı da 7 tapmışıq. 7-nin kvadratı vurulsun kök atdı 2 bərabərdir 49 kök atdı 2 olar. Doğru cavab 49 kök atdı 2 alındı 25-ci sualda.